oyadı. Bu da hanımın içerisinde hal-hazırda cim var. Bir dakika, xahiş edirəm. Çok özür istəyirəm, biz reklamlara ayrılırıq, sarı yani. Reklamlara ayrılırıq, reklamlara söz sözümüzü devam etdirəyik. Qorma baba. Başka cinler varsa bədəninə cavab ol Allahın adına Aynə məqtəbu yətibikum Allahu cəmiən cəmi bədəninə. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyaka na'budu ve iyyaka nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâlin. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyaka na'budu ve iyyaka nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâlin. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyaka na'budu ve iyyaka nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâlin. Bismillahirrahmanirrahim. Möhkəm dur. Bismillahirrahmanirrahim. Alif lam mim. Zalikal kitabu la rayba fihi hudan lil muttaqin. Allazina yu'minuna bil ghaibi wa yuqimuna as-salata wa mimma razaqnahum yunfiqun. وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا أُنْزِلَ إِلَيْكَ وَمَا أُنْزِلَ مِنْ قَبْلِكَ وَبِالْآخِرَةِ هُمْ يُوقِنُونَ أُولَئِكَ عَلَى هُدًى مِنْ رَبِّهِمْ وَأُولَئِكَ هُمُ الْمُفْلِحُونَ بِسْمِ الرَّحْمَنِ الرَّحِيمِ اللَّهُ لَا إِلَهَ إِلَّا هُوَ الْحَيُّ الْقَيُّومُ لَا تَأْخُذُهُ سِنَةٌ وَلَا نَوْمٌ لَهُ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ مَنْ ذَا الَّذِي يَشْفَعُ عِنْدَهُ إِلَّا بِإِذْنِهِ يعلم ما بين أيديهم وما خلفهم ولا يهتدون بشيء من علمه إلا بما شاء أوسع كرسيه السماوات والأرض ولا يؤوده حفظهما وهو العلي العظيم بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر نفاثات في العقد ومن شر حاسد إذا حسد بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس مالك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل أوحي إلي أنه استمع نفر من الجن فقالوا إنا سمعنا قرآنا عجبا يهدي إلى الرشد فأمنا به ولن نشرك بربنا أحدا وأنه تعالى جد ربنا ما اتخذ صاحبة ولا ولدا وأنه كان يقول سفيهنا على الله شتاتا وأنا ظننا أن لن تقول الإنس والجن على الله كذبا وأنه كان رجال من الإنس يؤذون برجال من الجن فزادوهم رهقا وأنهم ظنوا كما ظننتم السمع فوجدناها ملئت حراسا شديدا وشهوبا وأنا كنا نقود منها مقائد للسماء فمن يستمع أنا يجد له شهابا رصدا وأنا لا ندري أشر أريد بمن في الأرض أم أرد بهم ربهم رشدا من عندي كبرت كثيرين كبرت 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 يام درازم سنة مخي نتى عشان بار هاردان جاي مسان دانش سنة درازم سنة هاردان جاي مسان نهي olman دايم سان بو قزا Danış mənə. Nə yolla dəymişsən bu qıza? Danış. La havle ve la kuvveti illa billahi'l-azim. Danış. Nə yolla dəymişsən bu qıza?
Danış. Korkma. Ne yolla? Korkma. Ne yolla? Yandırım seni. Yandıracağım abi, çibir kutaran değil. Ne yolla dayımsan bu kıza? Ne yolla? De göreyim, cadudur, sehirdir. Neyle? Danış göreyim. Sana azap vereceğim ha, dayanmadan. Ne? Emel? Kim edib Emel'i? Adı nedir? Naiba. Peki ne bileyim, yalan danışmışsa ara vurmak istemiyorsan. Haradadır Emel? Emel haradadır? Haradadır Emel? Emel haradadır, yerindir mənə. Emel'in yerindir, tez elə. Emel'in yerindir mənə, haradadır Emel? De görüyorum. Emel haradadır? Kırızda. Bildim mi? Yediriblər. Ya. Ben necə? Sırtılır. Hara, bədən harasına? Giyiminə, hansı giyiminə? Giy. Köynəli. Hansı köynəyinə? Cindinə. Nəyinə? Bu köy patara. Bu dön olmuş. Ya. Hansına? Kırmızı. Kırmızı? Var elə köynəy qızın, kırmızı. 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 Kadınlar çağırın. Tamam, bura gel. Tez. Tamam, kırmızı köynəyinə. Başka cin var senden başka. Bana özün seç. Mama, sizin buz koftası var mı? Kimin? Kızın. Kızın kimin olacak? Başka hardadır. Onu eve giden kimi yandırmış köynəyi. O kırmızı köynəyinə əməl edirlər. Bana and olsun onlar. Dişen yalan değilsen. Senin bu kızın bedenini bir de çağırırsan öldüreceğim. Yine neler kırmızı köyre? Çoktu kırmızı köyre. Yani orada kimin kağıdını çek daha. Yani kimse yiyerse dedi. Naiba kimdi? Kutardı. Naiba kimdi? Kutardı. Dedim dedi şey değil mi? Ağzıma söz değil. Ben sen bilen sözüm onu sözüm. Ara vurmak için deyebilir. Cin yalan için. Ben sözüm. Ben soruş değil mi? Meylan kimdi? O kimdi ben? Başka cin olup iman getirip gidip yoksa ve sen neyi getirmirsen? Bak ben sana sonuncu defa deyirəm. Bak görsün sen azab veririm sana. Əziyyət vereceğim. Bak sana əziyyət verir öldürəcəm yoksa. Ben sana söz deyirəm. İman gətirsən, mən deyənlər deyirsən. Kızın bədəni təkib geysin Kəbəyə, Məkkəyə. Əmrəmalıqda yaşayırsan. Rahatsan, sən nə çəkirəm? Rahatsan. Onda mən öldürərlər axı. And olsun Allaha, mən sana söz verirəm, sən heç kimi öldürəm deyəcək. Mən sana bu dəqiqə şeytan gəlsən, yaxınlaşır. Bak. Əuzu billahi minə şeytan rəcimdə üç dəfə. Mənim sözüm sözdür. Ben sana söz veririm Allah'ın izniyle. De, evuz billahi minel şeytan rezim, de. Onda mənə bir iş olsan. Mən cevap deyim. Seninle sarım çarşam. Ha, gel, yaxşı. Gel. De, evuz billahi minel şeytan. Mənim sübut edersen. Mənim sözüm sözdür. Məkkiye, Kəbəyə get, 15 min cin dostum var burada. Hamısı məni tanıyır. İstəsən buradan bak, kızın beyninden Kəbəyindir. Bak, gözüm sana bak, gözüm sana bak. Kızın beyninden Məkkədəki müsəlman cinlərə ayda saxla. Bu dəqiqə bak, elə bilərsən. Bunu bacarsın, elə görürüm. Gözümü sıra bak, getdik. Da bir cin var, onunla ayağa saxla. Amir. Mömin cinlərdən amir var, onunla ayağa saxla. Saat. Saat. Hə, qəşən tapdım. Heç mən onu demədim, bildim. Soruş gör necə bir? Yaxşı. Hə, onu mən göndərmişəm. Bir şey olmuş ki ona? Namaz qılır. Hə, çox gözəl. Mən səni duyuram. Söz edirəm. İndi deyil, Allah'a sığın, yeri göy yardım Allah'a sığın, şeytan kimden alet olasın? Allah'a sığın, cavabıya ne alet olasın? Deyil, əşhədu ənlə, de görüm, de ki Allah təkdir, Muhammed onun rəsuludur. De görüm, əşhədu ənlə, de görüm, deyil. Onda su verersen. Hə, başla, ondan sonra verəcəm. Andi. And olsun Allah'a. İnanın. Mən sənə müsəlman kimi söz veririm. Səni öldürmək, yandırmaq istəsəm özün görürsən. Gücüm, qüvvətim çatır, eləyərəm, amma eləmək istəmirəm. Çünki səni də məndə Allah yaradıb. Biz ibadət eləməliyik. Sən kəsir əzabdır. Nəyi? Sənin elədiyin əzabdır. Sən niyə? Kafirlərlə ancaq bu cür davranmalısın. Möminlərlə mülayim, kafirlərlə sərt olmalısın. Sən bu dəqiqə özünü kafir kimi aparsın, ona görə məcburam bunu eləmək. Bəs bu qızın günahı nədir, görmür nə günə qoymuşsan? İnkişafdan saxlamışsan. Qızı az qalsın, dəyərləmişsən qızı. Bildim ya, sen buna alet olmuşsan da. Niye alet olsan buna? Yaxşı işler görün de. 3000 yaşım var. Daşdan, divardan kesin fikirləşmirsən, məni kim yaradı? Özünə yaranmamısan ki? And olsun Allah'a derim. Yeri göy yardım Allah'ın için ki, sen heç kimsən. Atanız dedi, bizi siz yarattınız. Atanız dedi, bizi siz yarattınız.
atamız yarattı bizi. Atanız deri olsun can demir. Can artık çoktan dünyasında yaşıyor. Can demir. O şeytan deyir. Sizi odur Allah'dır. Mənə inan. Mən sənə söz deyirəm. Özün gördün sad necə xoşbəxt orada Məkkədə. Gördün? Xəbər tutdun. İndi dey mənlə bərabər. Aşağı düvənlə. De görüm Allah'a sığın. Onda and içki su verəcəm. And olsun Allah'a sənə su verəcəm. Yezdə lənə. Su verəcəm sənə. And olsun Allah'a. Hə, denə, sözüm sözdür. Özü dost olacaq, yaxşı? Qiyamət günü inşallah görüşəcəyik Allah'ın izniyle, yaxşı? Bu günü Allah bizə qiyamət günü göstərəcək. Qiyamət onda görüşəcək. An, inşallah. Salam olsun mümin cin qardaşlarım. Əs-salamu aleykum müminin can. Hə, de, əşhədu ənlə. Əşhədu ənlə. İlahi illallah. İlahi illallah. Əşhədu ənlə. Əşhədu ənlə. Muhammədən. Muhammədən. Rasulullah. Rasulullah. Əşhədu ənlə. Əşhədən. Aliyyən. Aliyyən. Vəliyullah. Vəliyullah. Bir neçə dəfə la ilahe illallah deyib. La ilahe illallah. Qızın çıxanda ya ayağından çıx, ya əlindən, ya da nəfəsindən ağzından çıx. Yaxşı, ziyan vermədən çıx qızın bədəndən. Get Kəbəyə. Yol boyda, yol boyda. Tez-tez əuzu billahi minə şeytan rəcim deyil. Nə qədər vaxt çatarsın Kəbəyə? Bilirəm. Yəni bir anda çatasın, düzdür? O cür surət. Sənə heç kim tutamaz, qorma. Əuzu billahi minə şeytan rəcim. Lə iləhə illallah zikr eləyə. Allaha sığınaraq get Kəbəyə. Orada xoşbəxt ömür sür. Yaxşı? Qiyamət gün görüşək. Tərk elə qızın bədənini. Gözləyirəm. Tərk elə. Tərk elə. Hə, ağzından çıx. Qızı da yatırdarsan. Yaxşı? Sonra. Sən dedin su. Hə, su gətirin. Su gətirin. Bir sekund su gətirin. Sözüm sözdür. Yaxşı? Qiyamət gün görüşərik. Adın nə oldu? Mexi? Mən belə Allah. Hə, yox bilirəm. Kəbir. Amma o bu dəyərli başqası gəldi. Baba söz deyim. And olsun Allah. Sən bir də bu qızın bədənini görsən, onda artıq sən olsan 200'dür, münafiq. Onda məcburam sənə ziyan verəm. Bax, sözüm sözdür. Su da gətirirəm sən. Su içəsən, gedəcəksən. Gedib möminlərə qoşacaqsan. Sizin əsməsi... Görürsən, şeytan sizi alladır ki, od bizə təsir eləmir. Necə od sənə təsir eləmir? O odu yandırmasam, sən öldürəcəkdir. Deməli, şeytan sizi alladır. Bir dənə də soruşur. Bismillahirrahmanirrahim. Qızı yıxan da soruşur bunlar, həmişə. Qızı yıxan, bu vəzifə qoyan siz. Qızın harasına şişəmələ gəlməyib başqa yerində, boğazında, qadınlığında, qarında, harasında var? Başında. Başında şişəmələ gətmişsiniz? Beyin şişdi. Beyin şişdi. İndi inşallah sən çıxan sonra bərpa olacaq. Söz deyirəm. Sən özün nə cins kişi, sən qadın? Qadın. Qadın. Ailə yox da? Yox. İnşallah orada ailə qurarsın lan. Niyə? Ailə qurmaq sənin də haqqındır. Pis-pis şeytana qulluq eləməyin. İflitsən sən. Hə, indi inşallah bir möminlərə qulluq edərsən. İç bismillah. Bismillah deyil. Bismillah. Hə, iç. Sözüm sözdür, bax. Yezdən edin. İç, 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 iç. İnsanlar sizə düşman deyil. Sizi şeytan özür edir. Şeytan alladır sizi. İblis alladır. Və alət olmur. Suyu qaldır. Hə, yaxşı. İç hamısın. Nə qədər yanırmışsan sən. Siz suyu sevirsiniz, bilirəm. Oddan yarandılsın, sütürsün, suyu sevirsin. Hə, gözlərəm, sözünüz tutur. Növbə sənə, tərk elə qızın. Ağızdan bədəni tərk elə, get Kəbəyə. Allah razı olsun. Cümləmizdən. Deyə, lə iləhə illallah, get Kəbəyə. Hə, get, getdin. Çıxar, Qız yat. Yoxsa sonra susa, tutun buraxmayın. Söhbət sonu. Uzaq biraz əlimizdə. Allahu Ekber, Allahu Ekber. Əşhədu ən lə iləhə illallah. Əşhədu ən lə iləhə illallah. Əşhədu ən lə Muhammədən Rəsulullah. Əşhədu ən lə Muhammədən Rəsulullah. Hayyə ləssələh, hayyə ləssələh. Hayyə ləfələh, hayyə ləfələh. Hayyə lə xeyrlə məl, hayyə lə xeyrlə məl. Allah əkbər, Allah əkbər, lə iləhə illallah. Lə həvlə və lə quvvət illəh billəhəl azim. Bismillahirrahmanirrahim. Lə iləhə illallahü vəhdəhu lə şərikə ləhu ləhul mülkü və ləhul həmdu və huvə alə kulli şəyin qadir. Ləman, ay Ləman. Ləman. Qoy açın. Lamiyə. Lamiyə, su verir mənim. Səkən su verir. 9 özü daha iyi.
sözünde durdu gitti. Dostlar ben size diyeceğim başkaları gelmesin dediğini mi? Tabii. Çok tabii kızlar şokunda olacak. Onu uzatak olabilir yaz uzatsın. Onu da çekmiyorum çok tabii. Yok siz uzatak. Başım bir uzatak. Ha, başım da tezgah. Tamam, çok olur. Şok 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 olur